من ولا كلاسين من أنا خصوصاً هم غزامين أخترام إلجيزي سيبنلاري الله سيبسن إلجيزي ساو قدام من سيزا بر سوز ديم من ده بلا يعني عديس فقران adam ده ölem من سيزي inandırım ki İlgize bakanda adam yaşamak istiyor. Hayatta öyle şeyler var ki adam hiç başka yaşamak istemiyor. Onun rüyanın büyüklüğü, onun kişiliği, onun saflığı. Tesavvür edin ki o adam bu gün akşama kimi oturup orada terpenmiyor. Ona Allah ne kadar büyük yürek verir, sabır verir. Allah səbirliləri xoşlayır. Çox sağ olun. Sizə hamınıza minnətdaram. Təşəkkür edirik. Allah sizi də var eləsin. Allah həmişə sizdən min butaq eləsin. Nə vaxt yaranıbdı, kim yaradıbdı? Bu dünya sirrini heç kəsə verməz. Ögey ana kimi xəsisliyi eylər, zəhərdən pay çəkər, şirini verməz. El oba içində tapanın ola, olanda elgiz kimi ağıllı evladın ola, yüz qohumun ola, yüz yadın ola, cəmi elgiz kimi bir qardaşın yerini verməz. Ömrüm boyundun küstün, dünya sənin nəyindir ki? Ömrüm boyundun küstün, dünya sənin nəyindir ki? Arxasınca astun kəstün, səndən soruşuram, dünya sənin nəyindir ki? Dünya sənin nəyindir ki? Bil halını yanan deyil, bil halına yanan deyil, bil dərdini qanan deyil, aha ton deyil, anan deyil. Dünya sənin nəyindir ki, dünya sənin oy nəyindir ki? Elgiz deyir ki, qalmışıq tiskinin çənin əlində. Ay Elgiz, talihim, təsəllim, əvalla sənin əlində. Qalmışıq zilin, bəmin əlində. Dünya, şeş qoşa ver, şeş qoşa mənə. Davalı qılıçlı əllər aparır, hələ çox sarılı sellər aparır. Elgiz deyir, şeş qoşa atıram, əsələr aparır. Dünya, şeş qoşa ver, şeş qoşa ver. Hələylə nərd atasan, şeş beş verən zərin olar. Canaycan. Hələylə nərd atasan, şeş beş verən zərin olar. Ortalığa vaxt qoyasan, aparmağa sənin olar, sənin olar. Söz yığasan, söz yığasan demək üçün, dost olasan kömək üçün, aya bu dünyanı yemək üçün, ağlın olsun dərin ola, dərin ola. Eşk olsun Ali Mehmet. Haydi yaşa. Bostan yemiş, yer yemiş. Əzizinəm yer yemiş. Bostan yemiş, yer yemiş. Allahın hökmünə bax, hər şey insan yermiş. Axırda da insanı da yer yemiş. Qızıl gülümün rəngini yəsar.
çabal arzularım yüreğimde kaldı. Hiç görmedim onu.